Salam. Daha öncə bundan əvvəl dəfələrlə Mehriban Əliyevanın Azərbaycanda pozğunluğu, əxlasızlığı təbliğ eləməsi haqqında sizlərə məlumat vermişik. Buna misal olaraq ərəblərin Bakiyə gətirilməsi və müəyyən məbləğ qarşılığında bacırlənin satdırılması. Mehriban Əliyevanın 1033 və digər barlara ərəblərə, qızlarımızın, qanunlarımızın baş əyini satdırmaq, bu yolla ölkədə əxlasızlığı təbliğ elətdirmək. Artıq Vəziyyət nə elə gəlib çatır ki, artıq Mehriban Əliyevanın bu pozğun pozğunçuluq yaymaq maşını şəbəkəsi gedib universitetlərimizə də giribdir. Bəli, bizə gələn bu məlumat, məlumatı göndərən şəxs xahiş edib ki, bunu işıqlandırım. Mehriban daha dəqiq desək, Mehriban Əliyevanın Bakı Dövlət Universitetindəki həmin o adamlarıdır ki, tələbə qızların bacəyini satmağa məcbur edillər. Gəlin məlumatı izləyək. Bakı Dövlət Universitetindəki Bakıra biznesi haqqında. Kütləvi karantin qaydaları bir çox biznes ailələrini sarsıdı. Ölkəmizdəki bu şərəfsizlərin uğurlu bizneslərindən biri də bakıra qızların bəkr ətinin satışıdır. Belə şərəfsizliklərin başında duran birinci vitse prezident və onun adamlarıdır ki, ölkədə hər yolla əxlasızlığı və pozğunluğu təbliğ edir. Mehribanın bu istiqamətində iş aparan böyük bir şəbəkəsi var Mehriban Əliyevanın. Mehriban Əliyevanın başında durduğu bu şəbəkəyə Bakı Dövlət Universitetindəki yüksək vəzifəli müəllim heyəti ən çox bu insanlar iş görür. Şəbəkə ilk öncə hər qrupdakı yoxsul və kimsə kimsəsiz gənc qızların kimliyini müəyyən edir və onları tələyə salırlar. Əl murdar və şərəfsiz üsullarla gənc qızları çıxılmaz durma salan rektorluq, dekanlıq və kafedra rəisləri həmin qızlara ədəbsiz təkliflər edirlər. Bakı Dövlət Universitetində mərhban adamları minlərlə qızın namusunu belə ləkələyib, hələ də ləkələməkdə davam edir. Ümid edirəm ki, pandemiya bu namus terroruna ara veribdir. Bey, xahiş edirəm ki, bu xalqın qızlarının namusunu Qalas edin, təsəvvür edin, dəyərli vətənlər. Bu fahişə Mehriban Əliyeva artıq universitetlərə dadanıblar. Təsəvvür edin, həmin o qızları məcbur edirlər, semestrlərdə falan qiymətini qəsdən kəsirlər. Müəyyən və pul. Ən sonda pula ehtiyac yaranır və məcbur edirlər ki, gəl sənə ərəb tapışıq 2000 sənə verəcək, onun mini məni, mini sənin və sərvay ilə xır. Və bu Faşa, pozğun, Mehriban Əliyeva bu yolla Azərbaycanda namussuzluğu, əxlasızlığı təbrik eləməkdən məşğuldur. Bəli, dəyərlə mətnlər. Çünki Mehriban Əliyeva deyir ki, siz mənə pozğun deyirsiniz, deməli bütün Azərbaycan qadınları, tələbə qızları da pozğun olmalıdır, pozğunçuluq yoluna düşməlidir. Və xalq olaraq biz hələ də buna suruq. Bu videonu hər kəs paylaşsın. Biz Mehriban Əliyeva. Hamı Hər kəs sənin kimi pozğun, əxlaqsız deyil. Sən ola bilər bacayını kiməsə satmısan, vermisən, amma Azərbaycan qadını hamı elə deyir. Bəyinə paylaş.